Azərbaycan əsilli atlet Ramil Quliyev növbəti dəfə qızıl medal qazanıb. Türkiyəni təmsil edən 32 yaşlı idmançı bu dəfə Aralıq dənizi oyunlarında uğurla çıxış edib. 19-cu dəfə təşkil edilən turnirdə qüvvəsini sınayan Quliyev kişilər arasında 200 metr məsafəyə qaçışda birinci yeri tutub. O məsafəni 20,21 saniyəyə qət edib. Qızıl medala yiyələnən Ramilin ardınca İtaliyalı Diego Aldo ikinci, İspanyalı Daniel Rodriguez isə üçüncü nəticə göstərib. Qeyd edək ki, Ramil Quliyev 2013-cü ildən Türkiyə millisinin heyətində yarışlara qatılır. O karyerası ərzində bir çox beynəlxalq yarışda fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Ramil 2017-ci ildə Londonda 200 metr məsafəyə qaçışda dünya çempionu olmaqla yanaşı, 2018-ci ildə Berlində eyni məsafədə Avropa çempionu adını qazanıb. İslam Həmrəliyi oyunları, Balkan oyunları, Gənclərin Olimpiya Festivalında da qalib gələn təcrübəli atlet, həm də universiadalar qalibidir.